26 iyun silahlı qüvvələrimizin yaranma günü münasibətilə xalqımızı təbrik edir, xeyirli günlər arzulayıram. Bir dövlətin var olması üçün güclü ordusu gərəkdir. Bizlər xoşbəxtdik ki, belə bir güclü ordumuz var. Səndən ötürü can verməyə cümlə hazırız. Səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məhsud yaşa. Minlərlə can qurban oldu. Sinən hərbə meydan oldu. Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə min bir məhəbbət, sinəndə tutmuş məkan. Namusunu hifz etməyə, bayrağını yüksəltməyə. Cümlə gənclər müştaqdır, şanlı vətən, Azərbaycan. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Yaşasın şanlı azadlığın və silahlı ölkədə. Yaşasın Azərbaycan.